Salam qardaşlar. Bu sosial müavinət almaq üçün yenicə qeydiyyatdan et, keçməli lazımdır. Onu sizə göstərəcəm. Yəqin ki çoxsuzun ehtiyacı var, yəni bilmirsiniz. İndi mən linki sizə aşağıda qeyd eləyəcəm, yəni paylaşacağam. Yəni link budur. Deməli qardaşlar bura daxil oluruq. Bura daxil olanda bura daxil olanda şəxsiyyət vəsiqənizin iç xanaya fin kodunu daxil edirsiniz. İkinci sorğu isə ikinci şəxsət vəsiqəsində seriya nömrəsi. Yəni A-nı başlayanlarda. Onu basdıqdan sonra yoxla düyməsini vurursunuz. Yoxlanıb basdıqdan sonra sizin soyad, ad və ata adınız gələcək. Sadəcə rayon gəlməyəcək. Rayon yerini, yəni e, hansı rayonda yaşadınız və ya Bakı şəhərində olduğunuzu burdan seçirsiniz. Taktiki yaşayış ünvanını bura daxil edirsiniz. Əlaqə nömrənizi bura. Yəni gördüyünüz kimi. Sonra elektron poçt yazmaq söz mütləq. Ə, sonra iqamə və bura gəldiydə isə ə, məşğulluq sahəsində göstərilən xidmətlər. Bunu seçirəyik, qardaşlar. Ə, bunu seçdikdən sonra xidmət növünə daxil ol. Xidmət növündə burada sağda verilmir, yəni bu aşağı yuxarı gedir və sağ hissədən, yəni ən dib sağ hissədən yuxarı doğru belə sürüşdürün gələcək. Burada ə, şey o, vətəndaşların işaxtaran və işsiz kimi qeyd olunmasa, yəni bu belə gedir. Ona daxil olursunuz. Onun istisliyi dən sonra müraciət növü ərizə. Qalan heç bir şey eləmirsiniz. Mən robot deyiləmi toxunub durursunuz və göndər düstünə basırsınız. Ondan sonra qeydiyyata düşürsüz. Yəni bu qədər inanam ki, ə, yəni o qədər asan olub qeydiyyatdan keçəsiz. Keçə bilməyəndə olarsa, yəni qeyd eləyər, yardım eləyər. Sağ olun.